İslam Azərinin info video rubrikası təqdim edir. SSR-nin son illərində azərbaycanlılar yenidən Ermənistandan kütləvi deportasiya edilməyə, həmçinin Qarabağdakı ermənilər də separatçı xülyalara qapılmağa başladılar. Gərginliyi aradan qaldırmağın əvəzinə Qarbaçov rejimi narazılıqlarını bəyan edən xalqımıza qarşı hərbi cinayətə əl atır. 1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə Bakıya qoşun yeridilir. Qadın, uşaq, qoca fərqi qoymadan xalqa divan tutulur. Yaşayış evləri, hətta təcili tibbi yardım maşınları belə gülləbaran edilir. Paytaxtda və digər rayonlarda ümumilikdə 146 nəfər qətlə yetirilir. 744 nəfər yaralanır. Xalq qorxmur və növbəti günlərdə kütləvi şəkildə küçələrə çıxaraq öz şəhidlərini dəfn edir. Qanlı yanvar hadisələri Azərbaycan xalqının müstəqillik tələblərinin günü-gündən daha da artmasına səbəb olur. Xalqımız hər il 20 yanvar qurbanlarını böyük hüzn və dərin hörmətlə yad edir.